Dünən Lənkəranda baş vermiş ağır qəzada həyatını itirənlərdən biri müəllim imiş. İdarə etdiyi Niva markalı avtomobili rayonun Əşləkənd ərazisində çaya aşıran İlqar Əbdürrəhmanoğlu Bayramov riyaziyyat müəllimi işləyib. Siyablı kənd sakini olan Bayramov həm də Şovu kənd tam orta məktəbinin həmkarlar ittifaqının sədri vəzifəsində çalışırmış. Qeyd edək ki, hadisədə Bayramovun avtomobilində olan sərnişin Mirzəyevdə aldığı xəsarətlər nəticəsində ölüb. Faktla bağlı araşdırma aparılır.